İvanovka, İsmailı rayonu mərkəzindən 12-14 km cənub-qərbdə yerləşir. Bura keçmişi 1847-ci ilə qədər uzanan kənddir. Əsası Çar Rusiyası dövründə Qafqaza sürgün edilən malakanlar tərəfindən qoyulub. Onlar burada rahat və təhlükəsiz yaşamaqla yanaşı, dini inanclarını, mədəniyyətlərini, ənənələrini də olduğu kimi qoruyublar. Üzümçülük, taxılçılıq və heyvandarlıqla məşğuldular. Lakin onu fərqləndirən bir cəhət var. İvanovka kəndini digər kəndlərdən fərqləndirən cəhət isə bu kənddə hələ də kolxoz təsərrüfatının, yəni kollektiv təsərrüfatının mövcudluğudur. Bu kolxoz təsərrüfatının qalmasının isə zəmanəti şəxsən Heydər Əliyev oldu. İvanovkada kolxozun əsası 1930-cu ildə qoyulub. İndi də 41 il bu təsərrüfat rəhbərliyi edən Nikitinin adını daşıyır. Ən məhsuldar vaxtları ümumilli lider Heydər Əliyevin hakimiyyətdə olduğu dövrə təsadüf edir. Düzdür, müstəqilliyin ilk illərində ölkədə yaşanan xaos İvanovkada da təlaş yaradır. Buna isə dahi siyasi liderin hakimiyyətə qayıdışından sonra Nikitinlə görüşündə son qoyulur. Siz Azərbaycanda yaşayacaqsınız və kolxozla fəaliyyətini davam etdirəcək. Bu sözləri Heydər Əliyevin adından İvanovka sakinlərinə kolxozun sədri Nikitin şad xəbər kimi gətirdi. Heydər Əliyev İvanovkada iki dəfə olub, 70-ci və 80-ci illərdə. İsmaillı rayonunun Kalinin adına kolxozu, haqlı olaraq Azərbaycanın dağ rayonlarının flagmanı adlanır. İvanovka kolxozu elə Heydər Əliyevin dövründə inkişaf mərhələsini yaşadı. Neçə-neçə uğurlara imza atdı. 81-ci ildə Heydər Əliyev İvanovka kolxozuna ordeni şəxsən özü təqdim etdi. Sovet İttifaqı Komünist Partiyası Mərkəzi Komitəsi Siyasi Bürosu üzvlüyünə namizəd, Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi Heydər Əliyev yoldaş, yüksək mükafat münasibəti ilə İvanovkalıları səmimi təbrik elədi. Heydər Əliyevə olan məhəbbət həmişə biz İvanovka sakinlərinin qəlbində yaşayacaq. Bugün İvanovka öz keçmişini unutmadan gələcəklə qucaqlaşıb. İlkin görünüşünü saxlasa da, müasir dünya ilə ayaqlaşır. İvanovkalılar bütün bunlara görə ümumili liderə bir təşəkkür borcu hiss edirlər. Heydər Əliyevlə bağlı işıq üzü görən kitabda da bu haqda xatirələr, fikirlər yer alıb. Он будет жить, всегда он вместе с нами. Он будет нам светить великими. O həmişə bizimlə olacaq. O daim öz böyük işləri ilə bizə işıq saçacaq. Heydər Əliyevin ölümünün 20-ci illiyi və Heydər Əliyevin anadan olmasının 100 illiyində mənə, bütün Azərbaycan vətəndaşları kimi bu dahi şəxsiyyət və nəhəng siyasətçi haqqında danışmaq, xatirələri bölüşmək çox xoşdur. Heydər Əliyev dəfələrlə bizim kənddə olub. O bizim kolxozun sədri Nikitinlə yaxın dost idi və uğurlarımıza sevinirdi. İvanovka bugün də ümumili liderin burada yaşayan əhaliyə verdiyi sözün dəyərini hiss edir. Heydər Əliyevin davamçısı Prezident İlham Əliyevin tapşırıqları ilə kolxozun idarə edilməsi üçün hüquqi əsas yaradılıb. Kənd təsərrüfatının inkişafına subsidiyalar ayrılıb. Kəndin infrastrukturu daim yenilənir. Heydər Əliyev fondu tərəfindən yeni məktəb tikilib. Təhsil ocağı elə Heydər Əliyevin adını daşıyır. İvanovka kəndi deyərkən təbii ki Heydər Əliyev və onun ideyaları yadımıza düşür. Bizim kəndimiz çox millətli bir kənddir. Ulu öndərimiz bir neçə dəfə bu kənddə olub. Həm kolxozçularla, həm yerli ziyalılarla, ictimaiyyət nümayəndələri ilə görüşüb və hər dəfə də öz dərin zəkalı, öz uzaq görən müdrik sözləri ilə bizim bu kəndimizin sakinlərini gələcəyə inama, gələcəyə inkişafa ruhlandırıbdır. Günel Habilqızı, Əli Səmədov, İbrahim Mustafayev, Cavid İsmail, ASTV Xəbər.